30 illik ayrılığın qovuşmasını bizə yaşadan 44 günlük vətən müharibəsindən və zəfər qələbəsindən 8 ay keçir. Mənfur düşmənin tapdağı altından azad olunan torpaqlarımızın azadlığı üçün canından keçən gənclərimiz şəhidliyə yüksələrkən gələcək nəsillərimiz üçün hər zaman tarixə baxıb fəxr və qürurla yaşayacağı bütünləşmiş Azərbaycan verdilər. Hər kəsin dilində bir söz var, yaşasın Azərbaycan. 3000'e yakın şehidi olan vətənim, neçə min qazisi olan vətənim, sən azadsan, sən bütünləşmisən. Bu şuarı özünə ideyadan xalqın öz manisliyini hər zaman hər yerdə davam etdirir. Hər birimiz dünyada baş verən hadisələrin əsas qlobal istiləşmələr barədə məlumatlıyıq. Bu istiləşmənin əsasən Afrika ölkələrində necə fəsadlar törətdiyindən məlumatlıyıq. Bugün dəmir yumruq altında birləşən, bütünləşən xalqımız daima öz birliyini dünyanın hər yerinə çatdırır. Qardaş Türkiyənin başlattığı geniş miqyaslı layihəyə qoşularaq susuzluqdan, aclıqdan əziyyət çəkən Afrika xalqı üçün öz dəstəyini əsirgəmədi. Layihəyə Azərbaycandan bir çox tanınmış simalar, bloggerlər qoşuldu. Bu günlərdə aldığım məlumata görə Göyçərli şəhidimiz Vidadi Xəlilovun ömürgün yoldaşı Nərmin Xəlilova da bu layihəyə qoşulub. Qubadlı Patihi şəhid polkovnik Vidadi Xəlilov adına yardım edib. Növbəti su quyusunun hazırlanmasında susuzluqdan əziyyət çəkən ürəkləri sevindirməyə nail olub və vətən müharibəsi şəhidlərinizin adına Ramazan ayında ehsan süfrəsi vermişdir. Öz qanını, canını fəda edən oğullarımızın adı daima qürur ant yerimizə çevrilir. الحمد لله رب العالمين الرحمن الرحيم مالك يوم الدين إياك نعبد وإياك نستعين اهدنا الصراط المستقيم صراط الذين أنعمت عليهم غير المغضوب عليهم ولا الضالين ربنا ظلمنا أنفسنا وإن لم تغفر لنا وترحمنا لنكونن من Bismillahirrahmanirrahim. Şehadet olarak bugün Karabağ kahramanlarının, Karabağ şehitlerinin hayrına kurulmuş olan iftar sofrasındayız. Bu şehitlerimiz İslam toprakları için canlarını feda ettiler ve onların arkasından bıraktığı insanlar da elhamdülillah onların hayrına Afrika'da iftar sofraları kuruyorlar. Rabbim şehitlerimizi bu hayırdan haberdar ve istedar eylesin. Bizleri de onların şefaatlerine mazhar eylesin inşallah. Afrika'dan selam olsun.